Bakının Əmircan qəsəbəsində gömrük əməkdaşı qətlə yetirilib. Hadisə oktyabrın 11-də qeydə alınıb. Orada yaşayan 1982-ci il təvəllüdlü Ayxan Fəxrəddin oğlu Mustafayev kəsilmiş-deşilmiş xəsarətlərlə xəstəxanaya gətirilib və orada dünyasını dəyişib. Polis tərəfindən hadisəni törətməkdə şübhəli bilinən 2009-cu il təvəllüdlü R. Xəlilov tutulub. Faktla bağlı araşdırma aparılır. Suraxanı rayon prokurorluğu da hadisə ilə bağlı məlumat yayıb. Bildirilib ki, oktyabrın 11-də Suraxanı rayonu Əmircan qəsəbəsi ərazisində 1982-ci il təvəllüdlü Ayxan Mustafayevin öldürülməsi barədə məlumat daxil olub. Araşdırma zamanı 2009-cu il təvəllüdlü şəxsin bıçaqla xəsarət yetirərək Ayxan Mustafayevi qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Suraxanı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Hadisəni törətməkdə şübhəli bilinən şəxs rayon prokurorluğu tərəfindən tutulub. İbtidai istintaq davam etdirilir. Qeyd edək ki, qətlə yetirilən Ayxan Mustafayevin Dövlət Gömrük Komitəsinin hava nəqliyyatında Baş Gömrük İdarəsinin əməkdaşı olduğu bildirilir. Onun Əmircan qəsəbəsi ərazisində yerləşən öz mağazasında bıçaqlandığı deyilir.